Investor şirkəti sizi salamlayır. FED sədri Jerome Powell'un 0,75%-lik faiz artımı ehtimallarını istisna etməsinə baxmayaraq, cümə axşamı bu ehtimalların güclənməsi avro-dollar və funt-dollar cütlüklərində aşağı istiqamətli dalğalamanın davam etməsinə səbəb olur. Lakin avro və funtun dəstək gördüyü müşahidə edilir. Beləliklə, investorlar alış əməliyyatlarının icrası üçün avrozona və İngiltərə iqtisadiyyatına dair müsbət fundamental göstəricilərin açıqlanmasını gözləyirlər. Bu baş verməzsə, avro-dollar və funt-dollar məzənnələrində yeni minimumların müşahidə edə bilərik. Bununla yanaşı, bugün Bakı vaxtı saat 16:30-da Amerika iqtisadiyyatına dair açıqlanacaq əmək bazarına dair statistik göstəricilər investorların diqqət mərkəzində olacaqdır. Kriptovaluta birjalarında isə Bitcoin 39 bin dolarlıq müqavimət həddinin altında qaldıqca eniş tendensiyası dərinləşir və trendin 33 bin dollara kimi davam edəcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.